Salam əziz və hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 232-dəki 232-233-dəki özünüzü yoxlayın tapşırıqlarını həll eləyəsiyik. Nömrə 1. Nömrə 1-də deyilir A böyükdür 13-dən, kiçikdir 18-dən, C bərabərdir A üstə əgər 18 bölünsün A və D bərabərdir A üstə əgər 13 bölünsün 13 olduğuna görə hansı təklif doğrudur? Təkliflər verilib. Əvvəlcə C və A-nı elə bir hala gətirək ki, onları müqayisə edə bilək. Burada C-ni yaza bilərik, parçalayarıq bu məxrəcə görə yaza bilərik. A bölünsün A üstə gəl 18 bölünsün A. O da bərabərdir A bölünsün A 1 üstə gəlinsin 18 bölünsün A. Burada D bərabərdir. D-ni yaza bilərik. A bölünsün 13. Üstə gəl 13 bölünsün 13. O da bərabərdir. A bölünsün 13 üstə gəl 1. Deməli D bərabərdir. A bölünsün 13 üstə gəl 1. C bərabərdir. 1 üstə gəl 18 böl A bölünsün. Deyir, burada təkliflər var. Baxaq 13-dən böyük 18-dən kiçik. 13-dən böyük bir dəfə 14-ü verək, bir dəfə də burada 18-dən kiçik 17-ni verək. Deməli, A bərabərdir 13 olduqda. A bərabərdir 14 olduqda daha doğrusu. 13-dən böyük 14-ü götürək. A bərabərdir 14-ü götürək. 14 olduqda A bölünsün 14. Daha doğrusu A-nın yerini 14-ü verir. 14 bölünsün 13 üstə gəl 1 bərabərdir D-yə. Bəs C nəyə bərabərdir? C bərabərdir 14 verdikdə 18 bölünsün A-nın yerinə veririk 14-ü üstə gəl 1. Burada 1-lər eyni hissələrdir. D bərabərdir 13-də 14, C bərabərdir 14-də 18 götürə bilərik. Bunları eyni məxrəcə gətirək, müqayisə edək. 13-də 14, bu 14-dən 18-də 2-yə ixtisar eləsək, bura 7, bura 9. Bu da olsun 7-də 9. Bunlara ortaq məxrəc 13-ün 7-yə hasili. Burada 13-ü 7-yə vurmaq lazımdır. 7-ni 13-ə alırıq ki, 7-ni 13-ə vuranda 91, 14-ü 7-yə vuranda 70, 28, 98. Burada 13-ə vuranda 91, 7-ni 13-ə vuranda 9-u 13-ə vuranda 90, 27, 110. Məxrəclər eyni olduğu üçün bu böyükdür. Yəni, 7-də 9 C idi. Birinci hal üçün C böyükdür. Alırıq C böyükdür. D-dən alırıq. İkinci hal üçün baxaq. A bərabərdir 17-ni götürək. A bərabərdir 17. A bərabərdir 17 olduqda. Birlər eyni olduğu üçün. Birlər eyni olduğu üçün onu yazmaya da bilərik. D-ni götürək. A-nın yerini 17 verəndə 17 böl 13. C-ni götürək. 18 bölünsün. A-ya da verək. A-nı götürmüşük 17. Bu şəkildə. Burada 13 ilə 17-ni də verə bilərdik. 16-ni də verə bilərdik. 13 olsun belə. Bunlar ortaq məxrəc. Bunu vurmalıyıq 17-yə. Bunu vururuq 13-ə ortaq məxrəci gətirmək üçün. Deməli, burada alırıq 17-yə vursaq. 221-də 17-ni 17-yə vuranda 289, 17-ni 13-ə vuranda 221, 18-i 13-ə vuranda 234. Burada 221-də 289, 221-də 234-dən böyük olur. Yəni, bu 13-də 17-dir. 13-də 17, 13-də 17 D-dir. D böyükdür, C-dən olur. Deməli, elə ədəd var ki, qoyanda C böyükdür, D-dən olur. Eləsində var, D böyükdür, C-dən. Bunun üçün hansı variant uyğundur?
Burada variantlar var. D bənd var. Verilən məlumatlara görə onları müqayisə etmək mümkün deyil. Variant D. Verilən məlumatlar. Çünki 13-dən bu aralıqda verən qiymətlərin bəzisində C böyük olur, bəzisində D. Variant D variantı. D variantı verilən məlumatlara görə onları müqayisə etmək mümkün deyil. Bu şəkildə bunu yazırıq. Onları müqayisə etmək mümkün deyil. Nömrə 2-də nə deyilir? Əgər x bərabərdir 3-ün kvadratı olarsa, x ifadəsinin qiyməti neçəyə bərabər olar? X bərabərdir 3-ün kvadratı da bərabərdir 9-sa, x 9 üstü 9 deməkdir. Onu da 3 əsası ilə göstərsək, 9 3-ün kvadratı üstü 9 bərabər 3 üstü 18. 3 üstü 18 B variantı. B variantında 3 üstü 18-dir. Nömrə 3-də verilib ki, kök altda x üstə gəl, kök altda y. İkinci kök altda x üstə gəl, 2 kök altda x, y üstə gəl. İlk ifadəsi aşağıdakı təkliflərdən hansı doğrudur? Cürbəcür təkliflər verilib. Bunu həll etmək üçün bunların hər ikisini kvadrata yüksəldək. Əgər bunlar onda daha yaxşı müqayisə edə biləcək, bunların hər ikisini kvadrata yüksəltsək, burada bərabərdir birincinin kvadratı, kök altı x-in kvadratı, x üstə gəl. 2 misli bunların hasilinin 2 vurulsun kök altda x, y şəklində yaza bilərik. Üstə gəl kök altı x-in kvadratı, y. Bunu kvadrata yüksəldəndə kök gedir, qalır bərabərdir. x üstə gəl 2 vurulsun kök altda x, y üstə gəl, y. Və eyni ifadə alındı. Burada nə deyə bilərik üçüncüdə? C qiymətləri bərabərdir. Üçüncüyə variant C. C variantı qiymətləri bərabərdir. Çünki eyni ifadə kvadrata yüksəldəndə alındığı üçün bunlar eyni ifadələrdir. Keçirik nömrə 4-də, səhifə 232-də. Hansı ifadə çevrənin uzunluğu L olan dairənin sahəsini ifadə edir? Uzunluğu L. Yəni, L bərabərdir. Çevrənin uzunluğu 2 pi R ilə hesablanır. S bərabərdir. Pi R kvadratı. Buradan R-i tapaq. R bərabərdir. L bölünsün 2 pi. İndi burada R-in yerinə L bölünsün 2 pi-ni qoyaq. S bərabərdir. Pi vurulsun. R-in yerinə yazaq bunu. L bölünsün 2 pi-nin kvadratı, o da bərabərdir. Pi vurulsun, L kvadratı bölünsün. 4 pi-nin kvadratı, o da bərabərdir. Bunun məxrəcini 1 götürə bilərik. Bu kvadratla bu pi gedər. Pi-yə böləndə hər ikisini burada 1, burada pi qalar. L kvadratı bölünsün 4 pi. L kvadratı bölünsün 4 pi alınacaq. L kvadratı bölünsün 4 pi, burada B variantı. Variant B. R kvadratı bölünsün 4 pi. Nömrə 5-də. AB bölü x bərabərdir kök altda A olarsa, x bölünsün kök altda B nisbətini hansı uyğundur? X bölünsün kök altda B. Buradan bunun məxrəci 1-dir. Çarpaz şəkildə vura bilərik. Kök altda A vurulsun X bərabərdir AB-yə. Bu şəkildə vura bilərik. Çarpaz şəkildə məxrəci 1-dir. Kök altda A vursun, kök altda A deməkdir. Kök altda A vurulsun, x bərabərdir. A-nı yaza bilərik. Kök altda A vurulsun, kök altda A şəklində vurulsun B. Hər tərəfini kök altda A-ya bölsək, alınar x bərabərdir. Kök altda A vurulsun B. İndi x bölünsün, kök altda B-ni tapmaq üçün. B-ni yazaq, kök altda B vur, kök altda B kimi. X bərabərdir, kök altda A.
vurulsun, kök altta B vurulsun, kök altta B şəklində. Hər tərəfini kök altta B'ye bölsək alınacaq X bölünsün, kök altta B bərabərdir. Bak, bu kök altta B'ye bölündə alınacaq kök altta A vurulsun, kök altta B qalacaq, o da bərabərdir. Kök altta AB. Kök altta AB variant D variantı. D variantı kök altta AB. Nömrə 6-da. Fərəh və İlqar müəyyən məsafəyə qaçışlə yarışırlar. Fərəh qaçış yolunun 4-də 3 hissəsini 30 dəqiqədə tamamladı. İlqarın qaçış yolunun 3-də 2 hissəsinə sərf etdiyi vaxt, Fərəhin qaçış yolunun 8-də 5 hissəsinə sərf etdiyi vaxtın 5-də 4 hissəsi qədərdir. Bu məlumatlara görə hansılar doğrudur? Birinci, deməli, Fərəh qaçış yolunun 4-də 3 hissəsini 30 dəqiqədə tamamladı. 4-də 3 hissəsi 30 dəqiqədirsə, bəs bütöv yol nə qədər vaxtda qəyət edir? 4-də 3 hissəsini 30 dəqiqəyə qəyət edirsə, 30-u sürətə bölüb məxrəcə vuracaq. 30 bölünsün, 3 vurulsun, 4, 10, 40 dəqiqə. 40 dəqiqə oldu Fərəh. Fərəh 40 dəqiqəyə bütün yolu qəyət edir. Sonra deyir ki, İlqarın qaçış yolunun 3-də 2 hissəsini sərf etdiyi vaxt, Fərəhin qaçış yolunun 8-də 5 hissəsinə, qaçış yolunun 40 dəqiqəlik yolunun 8-də 5-i, 40-ın 8-də 5-ini tapmaq üçün 40-ı vuraq 8-də 5-ə, 40-la 8 ixtisar gedər qalar 5, 5-i 5-ə vuranda 25 və 8-də 5 hissəsi sərf etdiyi vaxtın 5-də 4 hissəsi, 25-ində 5-də 4-ünü tapırıq, 25 vurulsun 5-də 4, burada 25-i 5-ə böləndə 5, 4-də vuranda 20 dəqiqəyə 20 dəqiqə sərf et. Deməli 20 dəqiqəni nəyə sərf eləyibdi? İlqar qaçış yolunun 3-də 2 hissəsinə 20 dəqiqə sərf eləyibdi. 3-də 2-sinə 20 dəqiqəsə 20-ni sürətə bölüb məxrəcə vurmalıyıq. 2-yə bölüb 3-ə vururuq. 20-ni 2-yə böləndə 10-13 vuranda 30 dəqiqə olur İlqar. İlqar qaçış yoluna vaxt sərf edib 30 dəqiqə. Cavablara baxa. Fərəh daha sürətlə qaçır. Deməli, eyni yolu 40 dəqiqəyə. Fərəh o səhvdir. Fərəh 40 dəqiqəyə gedir, İlqar 30 dəqiqəyə. İlqar daha sürətlə qaçır. İlqar yolu 30 dəqiqəyə gedir. O da doğrudur. Onların sürəti bərabərdir. İlqar məsafəni 30 dəqiqəyə qaçır. İlqar məsafəni 30 dəqiqəyə qaçır. Götürə bilərik. D bəndi. İlqar mı? D bəndi. İlqar 30 dəqiqəyə qaçır. İlqar yolu 30 dəqiqəyə qaçır. Bu tapşırıqda əslində iki variant uyğun gəlir. Bu testdə olan çatışmamazlıqdır. İlqar məsafəni 30 dəqiqəyə qaçır. D variantı. İlqar daha sürətlə qaçır. İlqar 30 dəqiqəyə qaçır. Fərəh 40 dəqiqəyə qaçır. Deməli, bu da doğrudur. D də doğrudur. B də doğrudur. Bu testdə olan çatışmamazlıqdır. İki variant doğru ödəyir. İlqar 30 dəqiqəyə qaçır məsafəni. Həm də İlqar daha sürətlə qaçır. Nömrə 7-də. Avtomobil 11 dəqiqədə 15 km yol qət etdi. Avtomobilin 1 saatdakı orta sürətini x km saat hansı bərabərsizlik düzgün ifadə edir? 11 dəqiqəyə 15 km-sə bütöv yol 1 saat 60 dəqiqədir. 60 1 saata 60 dəqiqəyə x km yaza bilərik. Bu düz mütənasib asılılıqdır. Bu şəkildə tənasibi qura bilərik. Yəni, x bərabərdir. 60 vurulsun 15 bölünsün 11. O da bərabərdir. 900 bölünsün 11. 900-ü 11-ə bölsək, burada 8, 80, 8, burada 2, burada 0, 20-də də bir dəfə 11, bura 9. Bərabərdir 81 tam 11-də 9
kilometr 60 dəqiqə 1 saata. Deməli 81 tam 11-də 9 kilometr böl saat. Bu hansı aralıqda yerləşir? 80-dən böyük, 90-dan balaca. C variantı. C variantı 80-dən böyükdür İqız, kiçikdir 90. 81, 80-dən böyük, 90-dan balaca. C variantı. Nömrə 8-də bir rəqəmli sadə ədədlərdən təsadüfən ikisi seçilir. Onlarının cəminin sadə ədəd olması ehtimalını tapın. Bir rəqəmli sadə ədədlər deyəndə bir sadə deyil. Nə sadə deyil, nə mürəkkəb deyil. Bunların içində 2-dir sadə, 3-dir sadə, 4 sadə deyil, bir rəqəmli ədədlərdən 5-dir sadə, 6 sadə deyil, 7 8 sadə deyil, 9 sadə deyil. Bunların kombinasiyası 2-2 götürsək, 2 ilə 3, 2 ilə 5, 2 ilə 7. Bunlar 3 dənə. 3 ilə 5, 3 ilə 7. 2 dənə və 5 ilə 7 oldu 1 dənə. Cəmi 6 mümkün hal var. P bərabərdir 6-da cəminin deyir, cəminin sadə olması. Onların sadədir olması. Baxaq, 2 ilə 3, 5, bəli. 2 ilə 2 plus 3, sadə 5. 2 plus 5, 7 sadə. 2 plus 7, 9 sadə deyil. 3 plus 5, 8 sadə deyil. 3 plus 7, 10 sadə deyil. 5 plus 7, 12 sadə deyil. Deməli, 6 haldan ikisi sadədir. İkisi 6-da ikisi o da bərabərdir. 3-də 1 variant B. P bərabərdir. Ehtimal bərabərdir B variantı. 3-də 1. Nömrə 9-da. Nömrə 9-da şəkildə verilənlərə görə AC-nin uzunluğu ilə kök altında onun müqayisəsi haqqında deyilmiş hansı fikir doğrudur? Burada verilib ki, burada bu şəkildə verilib, bu 45 dərəcə, bu 90 dərəcəsə, bu da 45 dərəcə. Bərabər yanlı düz bucaq, uç bucaq. Bərabər yanlı düz bucaq, uç bucaq da hipotenuz katetdən kök altında 2 dəfə böyükdür. Deməli, katet ondan kök altında 2 dəfə balacadır. Deməli, kök altı 2-yə bölsək, 2 böl kök altı 2, o da bərabərdir. 2 kök altı 2 vur, kök altı 2 deməkdir. Burada kök altı 2-lər ixtisar geçsə, qalır kök altı 2. Deməli, bu katetlər oldu kök altı 2, hər ikisi. Bu 60 dərəcəsə, bu 90-sa, bu 30-dur. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Deməli, hipotenuz bundan 2 dəfə böyük. 2 kök altında 2. Bəs 60 dərəcəli bucaq qarşısındakı katet nəyə bərabərdir? Digər katetdən kök altında 3 dəfə böyük. 2 kök altında 2 vur, kök altında 3 bərabərdir, kök altında 6. Bu da oldu, kök altında 6. Kök altı variantlara baxaq. Birinci, AC-nin uzunluğu kök altı 10-dan böyükdür. Görək, kök altı 6 ilə kök altı 2. Kök altı 6 üstə gəl, kök altı 2 mi böyükdür, yoxsa kök altı 10 mu böyükdür? Bunun kvadrata yüksəldə hər ikisini, əgər böyük olsa, kvadratlar da böyük olmalıdır. Bunun kvadratı. Kök altı 6 ilə, bunun kvadrata yüksəldə hər ikisini. Kök altı 10'un kvadratı 10'dur. Bunun kvadratı 6'nın kvadratı 6 üstüne gel. 2 misli 2 vurulsun kök altı. Kök altı 6 vur kök altı 2. Kök altı 12 üstüne gel. Kök altı 2'nin kvadratı 2 o da beraberdir. 8 üstüne gel 2 vurulsun. 8 üstüne gel 2 vurulsun. Kök altı 12, 4 vurulsun 3'dür. 2 kök altı 3'dür. 2 kök altı 3, o da bərabərdir. 8 üstə gəl, 4 kök altı 3. Deməli, kök altı 10'un kvadratı 10 elədi. Bunun kvadratı elədi. 8 üstə gəl, 4 kök altı 3. 8 üstə gəl, 4 kök altı 3 də ondan daha böyükdür.
Deməli, AC-nin uzunluğu kök altta ondan böyükdür. Bak, bundan böyükdür. Deməli, variant A uyğundur. AC-nin uzunluğu kök altta ondan böyükdür. Kök altta onun kvadratı 10, bunun kvadratı kök altta 6 plus AC kök altta 2-dir. 8 plus 4 kök altta 3-dür. Çünki 8 plus 4 kök altta 3 ondan daha böyükdür. Nömrə 10-da. Hansı ədəd oxunda ədədlərin düzülüşü doğru verilmişdir? A bəndində 0,3-ü verib burada, 10 bölüşü verib burada. Burada A deyil. B-yə baxırıq. 0,3, 13-ün aşağısında. Kök altında 4 böl 5. 2 böl 5 demək 0,4 doğru. Pi böl 5-də 0,6-dan o tərəfdə verilib. 3,14-ü 5-ə böləndə 0,6-dan daha sağda yerləşəcək. Bəli. Variant B. Birinciyə variant B. 10. 10-a variant B. Baxaq nömrə 11-ə. Kök altında 17 və kök altında 97 arasında yerləşən tam ədədlərin cəmi haqqında deyilmiş hansı fikir doğru deyil? Kök altında 17. Kök altında 17 və kök altında 97 tam ədədlərin cəmi. Kök altında 17 və kök altında 97 tam ədədlərin cəmi. Kök altında 17 4-ün kvadratı 16-dan böyükdür. Yəni 4-dən böyük. Ondan sonra gəlir 5, 6, 7, 97 bəs hansı ədədlər arasındadır? 97, 9-un kvadratı 81, 10-un kvadratı 52, 100. Deməli 100, 10-dan kiçik, 9-dan böyük. 9 da daxildir. 6, 7, 8, 9. 9 bundan bu aralıqda yerləşir, amma 10-a çatmır. Bunların cəminə baxaq. Bunların cəmi 5 ilə 9, 14, 14, 20, 14, 10, 28, 28 ilə 7, 35. Cəmi 35. Cəmi 35. Görək, hansı variant uyğundur? 35. Bura C variantına baxaq. Deyir, hansı doğru deyil. Vuruqlardan biri 100, kök altında 169-a bərabərdir C variantında deyil. Kök altında 169 da bərabərdir 13. 35-in vuruqlarından biri 13 ola bilməz. 35-in vuruqları 5 vur 7-dir. 13 ola bilməz. Deməli, doğru olmayan variant C variantı 11-də. Nömrə 12-də. Hansı səpələnmə diaqramındakı məlumatlar Y bərabər 2-də 1 X funksiyasının qrafikinin uyğunlaşdıraraq tətbiq etmək daha doğru olar. Y bərabər 2-də 1 X. Bu qrafikərə baxsaq, görürük ki, B bəndində X-in 2 qiymətinə Y-in 1 qiymət uyğundur. 2-in 2-də 1 əvrində 1. Buradan bir düz xət keçirsək, deməli 12-də B variantı deyə bilərik. Ancaq B variantı daha çox uyğun gəlir. Nömrə 13-də deyilir ki, 6, X, 12, 7, 13 və 15 ədədləri medianı 10-dur. Aşağıdakı ədədlərdən hansı X-in qiyməti ola bilməz? Burada medianı tapmaq üçün artan sırada düzməliyik. Kiçik rəqəmdən başlayıb 2, sonra gəlir 6, sonra gəlir 7, sonra gəlir 10, sonra gəlir 13, sonra gəlir 15. Və X bunların arasında ola bilməz, median 10 olmaq üçün. Tutaq ki, X birincini götürək, 9. X 9-dur. 9 olsa bu araya yerləşir. Bu araya yerləşir. Buradan da 1, 2, 3, 4, 5, 6, 7 ədəddirsə, 1, demək 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7. 3 buradan çıxmalıyıq, 3 burada median olacaq 9. Amma medianı 10 olmalıdır. Deməli, A variantı düz deyil. 11-ə baxaq. 11 olsa yerləşməlidir burada. 10, 11. 3 rəqəm buradan, 3 rəqəm buradan. 10 median olur. 13 olanda da. 13 olanda 13 bura yerləşir. 3 rəqəm 1, 2, 3 bura. 3 bura 10 median olur. 16 olanda da 16 burayı yazsaq. 1, 2, 3, 3 buradan, 3 buradan. 10 yerə median olur. Uyğun olmayan variant A variantıdır.
Nömrə 14-də dəyərli şagirdlər. Nömrə 14-də. Düz bucaq, üç bucağın tərəflərindən biri kökəkdə 8-dir. Digəri kökəkdə 10-dur. Üçüncü tərəfin ən böyük qiyməti neçə ola bilər? Düz bucaq, üç bucağın iki tərəfi biz hipotenuz götürsə, ən böyük tərəf, yəni kökəkdə 10 götürə bilərdi hipotenuzu. Ancaq ən böyük tərəf dediyi üçün hansı ola bilər? Hipotenuz da ən böyük tərəf. Ona görə bunu katetlər götürməliyik. Bu katet kökəkdə 8, bu katet kökəkdə 10. Ən böyük tərəf hipotenuz olduğu üçün hipotenuzu tapaq. Hipotenuzu tapmaq üçün hipotenuz katetlərin kvadratları cəmi. Bunu A adlandırsaq, A bərabərdir kökəkdə. Kökəkdə 8-in kvadratı 8, üstə gəlinsin kökəkdə 10-un kvadratı 10, bərabərdir kökəkdə 10-un 8, o da bərabərdir. Kökəkdə 9 vurulsun 2, bərabərdir 3, kökəkdə 2. Ən böyük tərəf 3 kökəkdə 2 ola bilər, bu da variant A. 14-də variant A. Ən böyük tərəf 3 kökəkdə 2 ola bilər. Nömrə 15-də. Tangens C bərabərdir. 4-də 3 olarsa, kosinus A-nın qiymətini tapın. Tangens C 4-də 3. C bucağının tangensi. Baxın, bu üç bucağa baxa bilərik. 3-ün 4-də bucağın tangensi qarşıdakı katetin digər katetə nisbəti. Bunu qarşıdakı kateti 3 götürə bilərik. Bunu 4 götürə bilərik. Kosinus A-nı tapın, deyir. Kosinus A. Deməli, bu həm hündürlüksə verifdirsə, həm mediansa, bu üç bucaq bərabər yanlıdır. Bərabər yanlısa, bu 4-dürsə, bu da 4-dür deməli. Ehtiyac yoxdur bərabər. Yanlıdırsa, deməli, bu bucaqlar da bir-birinə bərabərdir. CA-ya bərabərdir əslində. Deməli, kosinus A bərabərdir. Kosinus bucaq A bərabərdir. Bitişik kateti, hipotenuza nisbəti. Yəni, A, F, A bucağına kiçik katetin, A, B-yə nisbəti. İndi A, B-ni tapaq. Bu katet 4-dürsə, bu katet 3-dürsə, katetlərin kvadratları cəmi bunun kvadratına bərabər. 4-ün kvadratı 16, 3-ün kvadratı 9, 16 ilə 9, 25, 25-dən kök çıxır 5, A, B oldu 5. Deməli, A, F-i tapdıq 4, A, B də oldu 5, o da bərabərdir. 5 bölünsün 4, 4 bölünsün 5, 0 tam. Onda 8 variant olur A variantı. 0 tam onda 8 variant A. da deyilir. Torbada eyni ölçülü 1096 kürə var. Təsadüfən çıxarılan bir kürənin qırmızı rəngli olması ehtimalı 8-də 5 olarsa... Bu torbadakı kürələrin neçəsi qırmızı deyil. 1096-dan qırmızı olma ehtimalı 8-də 5-də qırmızıların sayını tapsaq, 1096-dan çıxsaq qırmızı olmayanların sayını taparıq. 1096-nı vurmalıyıq 8-də 5-ə və qırmızıların sayını tapmalıyıq. 1096-nı da 8-ə böləndə 1, 8, bura düşür. Deməli, 2, 29-da 3. 3-ü də vuranda 24, 5, 56, 137, 137-yə bölüb, onu da vuraq 5-ə, 35, 3 yadda, 15, 18, 1 yadda, 685, qırmızı. Qırmızı olmayanları tapmaq üçün 185-i çıxırıq, tapırıq qırmızı olmayanları. Bura 1, bura 1, ondan da 6 çıxanda 411. 411 qırmızı deyil. Qırmızı deyil. Deməli, variant B variantı. 411 dənəsi qırmızı deyil. Dəyərli izləyicilərim, növbəti dərslərimizdə görüşmək ümidiylə hər birinizə yeni-yeni nailiyyətlər arzulayıram. Videolarımıza like atmağı, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.